Azərbaycan Respublikasının Əmək Məcəlləsi Azərbaycan Respublikasının Konstitusiyasının 35-ci maddəsinə əsasən əmək fərdi və ictimai rifahın əsasıdır. Hər kəsin əmək olan qabiliyyəti əsasında sərbəst surətdə özünə fəaliyyət növü, peşə, məşğuliyyət və iş yeri seçmək hüququ vardır. Azərbaycan Respublikasının Əmək Məcəlləsində Müvafiq hüquq normaları ilə əmək münasibətlərində işçilərin və işə götürənlərin əmək, sosial, iqtisadi hüquqları və bu hüquqlarla bağlı müvafiq təminatların minimum səviyyəsi. Azərbaycan Respublikasının Konstitusiyasının 2-ci bölməsində nəzərdə tutulan əmək, istirahət, təhlükəsiz və sağlam şəraitdə işləmək hüququnun, həmçinin digər əsas insan hüquqlarının və azadlıqlarının təmin edilməsi prinsip və qaydaları. Azərbaycanın suca sın bağladığı və ya tərəflər çıxdığı beynəlxalq müqavilələrə, beynəlxalq əmək təşkilatının konvensiyalarına və digər beynəlxalq hüquq normalarına uyğun olaraq əmək münasibətlərinin yaranması, dəyişdirilməsi, onlara fitan verilməsi və bu münasibətlərin işçi-işçilərin hüquqlarının mühafizə sayəsində işə götürənlərin, işçilərin, həmçinin müvafiq dövlət hakimiyyət orqanlarının hüquqlarını və vəzifələrini tənzimlədən normalar təsbit edilir. İmmunit normalar. 1-ci fəsil. Əsas müddəalar. Maddə 1. Azərbaycan Respublikasının əmək qanunvericiliyi sisteminə daxil olan normativ hüquqi aktlar. Azərbaycan Respublikasının əmək qanunvericiliyi sistemi bu Məcəllədən Azərbaycan Respublikası müvafiq qanunlarından müvafiq icra hakimiyyəti orqanlarının səlahiyyət çərçivəsində qəbul etdiyi normativ hüquqi aktlardan əmək sosial iqtisadi məsələlərlə əlaqədardır. Azərbaycan Respublikasının qəladığı və ya tərəfdaş çıxdığı beynəlxalq müqavilələrdən ibarətdir. Məddə 2. Azərbaycan Respublikası Əmək Məcəlləsinin vəzifələri və prinsipləri. 1. Azərbaycan Respublikasının Əmək Məcəlləsi işçilərlə işə götürənlər arasında yaranan əmək münasibətlərini, habelə hə onlarla müvafiq dövlət hakimiyyət orqanları Arasında, törüyen, hüquq də şəxslər arasında həmin münasibətlərdən törəyən digər hüquq münasibətlərini tənzimlədir. 2. Azərbaycan Respublikasının Əmək Məcəlləsi fiziki şəxslərin əmək hüquqlarının və bu hüquqların həyata keçirilməsini təmin edən qaydaların minimum normalarını müəyyən edir. 3. Azərbaycan Respublikasının Əmək Məcəlləsi bundan sonra ismi müvafiq hallarında bu məcəllə Əmək münasibətlərində tərəflərin hüquq bərabərliyinin təmin edilməsi, mənfəətlərin haqq ədalətlə və qanun aliliyinin təmin olunması ilə qorunması, maddi, mənəvi, sosial, iqtisadi və digər həyati tələbatlarına ödəmək məqsədi ilə əqli, fiziki və maliyyə imkanlarından sərbəst istifadə edilməsinin təmin edilməsi. Əmək münasibətlərinin mülki Hüquqi müqavilələrlə rəsmiləşdirilməsinin yol verilməzliyi. Əsasən, əmək müqaviləsi, kontrakt özünə öhdəliklərin icrasına hüquqi təminat yaradılması prinsiplərinə əsaslanır. Bu məcəllədə istifadə edilən anlaşlar. Məsələn, mülkiyyətinin təşkilatı hüquqi formasından, adından və fəaliyyət növünə nəzər Azərbaycan Respublikasının qanunvericiliyinə müvafiq olaraq yaradılmış hüquqi şəxs və onun və ya xarici hüquqi şəxsin filialı nümayəndəliyi. İşçi. İşə götürənlə fərdi qaydada yazılı əmək müqaviləsi, yəni kontrat bağlayaraq müvafiq iş yerində haqqı ödənilməklə çalışan fiziki şəxs. Azərbaycan Respublikasının iş qaldan azad edilmiş ərazilərində işləyən mütəxəssis. Peşə. O cəhətdəs və ailə təsili haqqında dövlət sənədi və son 60 ay ərzində ən azı 24 ay əmək stajı olan və Azərbaycan Respublikasının iş qaldan ərazilərində əmək müqaviləsi əsasında işləyən şəxs. Xüsusi rütbəli şəxslər istisnadır. İşə götürən tam fəaliyyət qabiliyyəti olub işçilərlə əmək müqaviləsi bağlamaq, ona xitam vermək və yaxud onun şərtlərini dəyişdirmək hüququna malik olan mülkiyyəti və ya onun təyin etdiyi, yəni müvəkkil etdiyi rəhbəri, məsələ rəhbəri, səlahiyyətli orqanı, həbələ fiziki şəxs. əmək kollektivi. İşə götürənlə əmək münasibətlərində olan bu məcəlləylə və digər normativ hüquqi aktlarla müəyyən edilmiş əmək, sosial iqtisadi hüquqlarını birgə həyata keçirmək və qanuni mənəfiələrini kollektiv əsasda müdafiə etmək səlahiyyətinə malik müvafiq iş yerlərində çalışan işçilərin birliyi. Əmək münasibətləri. Əmək qanunvericiliyində kollektiv müqavilə və sazişlərdə nəzərdə tutulmuş öhdəliklərə uyğun olaraq işə götürənlərlə qarşılıqlı razılıq əsasında müəyyən edilən iş yerində işçi tərəfindən onun işə qəbul edildiyi, seçildiyi Bərpa olunduğu peşə və ya vəzifə üzrə əmək funksiyasının əmək haqqı ödənilməklə şəxsən yerinə yetirilməsinə, daxili intizam qaydalarına riayət edilməsinə, işə götürən tərəfindən işçinin əmək şəraitinin təminatının və əməyinin mühafizəsinin təmin edilməsinə habelə bu məcəllənin prinsiplərinə əsaslanan münasibətlərdir. Əmək müqaviləsi. İşə götürənlə işçi arasında fərdi qaydada Bu məcəllə ilə müəyyən edilmiş formada bağlanan əmək münasibətlərinin əsas şərtlərini, tərəflərin hüquq və vəzifələrini əks etdirən yazılı müqavilə. Kollektiv müqavilə. İşə götürənin, əmək kollektivinin və ya həmkarlar ittifaqları təşkilatının arasında yazılı formada bağlanan əmək, sosial-iqtisadi, məxəyyət və digər münasibətləri tənzimləyən müqavilədir. Kollektiv sazişi Müvafiq icra hakimiyyəti orqanı, həmkarlar ittifaqlarının və işə götürənlərin birlikləri arasında bağlanan işçilərin əmək şəraitinin yaxşılaşdırılması, əməyin mühafizəsi, məşğulluğun təmin edilməsi və digər sosial müdafiə tədbirlərinin həyata keçirilməsi sahəsində birgə fəaliyyətə dair tərəflərin öhdəliklərini müəyyən edən razılaşma. İşi yeri. İşçinin haqqı ödənilməklə vəzifəsi üzrə əməliyyat qovəslə müəyyən edilmiş xidmətləri, işləri yerinə yetirdiyi yer. Ştat. Ştat vahidi. Müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanın, qurumun mərkəzləşdirilmiş elektron informasiya sistemində. Bundan sonra elektron informasiya sistemi yaradılan və ya xod bu məcəllənin 7-ci maddəsinin 2 3 1-ci hissəsi ilə Müəyyən edilmiş hallarda, çaxsda şəhcidə təsdiq edilən cədvəl üzrə vəzifə, peşə adının və, və vəzifə tərif məhəsinin əks olunduğu vahid. Əmək funksiyası. Əmək müqaviləsi ilə nəzərdə tutulan 1 və ya bir neçə vəzifə üzrə istinin yerinə yetirməli olduğu işlərin məcmusu. Əməyin mühafizəsi. İşçilərin təhlikəsiz və sağlam şəraitdə işləmək hüququnu təmin etmək məqsədi ilə bu Məcəllədə və digər normativ hüquqi aktlarda Həbələ, kollektiv müqavilələrdə, sazişlərdə, əmək müqavilələrində nəzərdə tutulan texniki təhlükəsizlik, sanitariya, gigiyena, müalicə, profilaktika tədbirləri normaları və standartları sistemidir. Əmək şəraiti. İşçinin öz əmək funksiyasını səmərəli və faydalı yerinə yetirmək üçün minimum normaları bu məcəllədə nəzərdə tutulan, həbələ, əmək müqaviləsində tərəflərin özləri müəyyən etdiyi əmək Sosial və iqtisadi normaların məzmunu. İşçilərin nümayəndəli orqanı. Əmək sosial iqtisadi hüquqlarını və qanuni mənfəətlərini müdafiə etmək məqsədi ilə işçilərin könüllü birləşib yaratdıqları nizamnamə və müvafiq qanunvericilik əsasında fəaliyyət göstərən həmkarlar ittifaqları təşkilatları, birliklər. Əşə götürənlərin nümayəndəli orqanı. Sahibkarlıq fəaliyyətləri ilə əlaqədar sosial iqtisadi hüquqlarını, mülkiyyət, istehsal və əmək münasibətləri ilə bağlı mənafelərini müdafiə etmək məqsədi ilə. İşə götürənlərin könüllü birləşib yaratdıqları nizamnamə və müvafiq qanunvericilik əsasında fəaliyyət göstərən birliklər. Kollektiv tələblər. Kollektiv müqavilələrin, sazişlərin bağlanması, onlara dəyişikliklərinin edilməsi və icrası. Amma digər əmək sosial və iqtisadi məsələlərlə bağlı işçilərin ya da həmkarlar ittifaqları orqanının işə götürən onların birlikləri və ya müvafiq icra hakimiyyəti orqanları qarşısında irəli sürdüyü tələblərdir. Kollektiv əmək mübahisəsi. Kollektiv tərəflərdən, kollektiv tələblərdən törəyən fikir ayrılığıdır. Fərdi əmək mübahisəsi Əmək müqaviləsinin, kollektiv müqavilənin və sazişin şərtlərinin, tərəflərin öhdəliklərinin yerinə yetirilməsi. Həə bilə bu məcəllələrin və digər normativ hüquqi aktların tətbiqi zamanı fərdi qaydada işə götürənlə işçi arasında yaranan fikir ayrılığıdır. Tətil. Kollektiv və fərdi əmək müqaviləsini həll etmək məqsədi ilə işçinin və ya işçilərin müvəqqəti olaraq öz əmək funksiyasının icrasından tam və ya qismən könüllü imtina etməsidir.